Salam aleyküm. O aleyküm salam. Melbourne ayın 19'u yanvar. Mən gəlmişik balığa. Rasim kardeşdi. Namikdi. Bir de bədidi. Gəlmişik maluk yığmağa. Görək yığa bilirik. Düzdür, qış aydı. İndi Allah qoysa səfərimiz Medvejiyadır. Görək nəsə alınır mı? İnşallah yaxşı olar, hər kəsə uğurlar. Dostlar, gəlib çatmışıq. İkinci zalivdəyik. İndi qarmaqlarımızı atacaq inşallah. Görək nə nəticə olur. Maluk tapa bilmədik. Maluk əldə eləyə bilmədik. Elə boblalar almışıq. Pulla. Bobladan narisk eləyəcək inşallah. Bədəmi də hazırlaşır. O zəmbirdədir. Hə, götürərik. Deməli, torpaq qurdu, bir də ki, boblatı atacaq. Görək nə nəticə olur da. Qarmaqları atmışıq. Nareska qurd. Bir də karmuşka atmışıq. Sazandan ötürü. Görək gəlir. Ocaq qalıyıq, qıranda dayanmış. Allahdan xeyirsin. Dostlar, hələ ki gözləyirik. Saat 4-ün yarısıdır. Heç nə yoxdur hələ. Şək çayımız. Mürəbbəmiz oturmuşuq burada təbiətin qoynunda. İnşallah bir vuruş da olar. Aziz dostlar, mən gəldim birinci zalibə. Dedim buranda bir dənə spinlik gətirdim. Dedim buranda yoxlayım. Ola bilsin. Bura biraz effekt verər. Olar bir 15 dəqiqə spinlik atdığım. Hələ ki bir effekt yox. Uşaqlar qalıblar orada. Bir ayrı maşın da var. Bir dənə Niva da gəlib. Bu da balıqçı dayıdır. Allah hər kəsə yetirsin. Görək də nə olur. Yoxlayaq. Yoxlamaqda fayda var. Hələ ki dayanmışam burada. Yenə ocaqda qalamışam. Gündə baxmaq üzrədir. Əsas sudaq. Sudaqa gəlmişik. Görək vuruş olur mu da? İnşallah nəsə olsa çəkəcəm. Bədəmi
Gətir görək. Nədir bu? Ha, vobladı odur bax. Vobla, vobla. Ay maşallah. Aa, qəşəkdir vobla. Deyirəm də bayaqdan vurur da üstündədir. Xeyir olsun, dalı gəlsin. Hop adam, xeyir olsun. Bir dənə leş. Gecə saat 11. Hoşum bədəmi bir dənə leş tutdu. Xeyir olsun. Maşallah, bədəmi maşallah. Bu da ikinci leş. Əla, xeyir olsun, xeyir olsun. Əla, bax, qəşək. Geçə da, elə belə leşdi. Əla, əla. Yarım kiloluq leşdi, maladır. Xeyir olsun, ardı gəlsin. Yanvarın 20-si. Deməli, topda 2024-cü il. Hə? Dərindədir. Ha, dərindədir, ha. Mən çox uzaq atamıram da. Ha, uzaqa ciddi idi, bayaq damırdı. Hə. Xeyirli olsun. Allah. Olar inşallah, hələ səhərə çox var. Əla, əla. Maşallah, bədəmi. Bu jet duplet oldu, ha? Bir leş, bir dənə də vobla. Xeyirli olsun. Səhərə yaxın. Şimdi bir leş, bir dənə də vobla. Allah namı yetirsin, içində namı gəlir. Amin, amin. Namı yuxlayır. Ha dostlar, deməli bugünkü ovumuzun nəticəsi bədəminin balıqları, deməli 3 dənə leşdi, 5 dənə də vobladı. Xeyirli olsun bədəm. Xeyirli olsun. Allah hər kəsə yetirsin. Heç nə, yığışlanmışıq, gedirik. Daha yanvar aydı da. Hər halda balıqçılar bilir. Çünki belə aylarda zəifçilik olur. Ha? Xeyirli olsun. Allah hamıya yetirsin.